Avgusstonu 23'ünde Rusiyanın Tver vilayətində təyyarə qəzasında ölən Wagner özəl hərbi şirkətinin təsisçisi Yevgeni Prigojin 1961-ci ildə Sankt-Piterburqda doğulub. Atasını erkən yaşlarında itirəni Prigojinin anası həkim, öyəy atası isə kənd tədqiqatçısı olub. 18 yaşında Prigojin oğurluğa görə 2 il, 20 yaşında isə xuliqanlıq maddəsi ilə 12 il müddətinə azadlıqdan məhrum edilib. Gələcəyin məşhur iş adamı ilk sahibkarlıq fəaliyyətinə məs Hbsxanada olarkən başlayır. O suvenirlər hazırlaya bilən məhbusla birlikdə şirkət qurur və vaxtından əvvəl 1990-cı ildə azad edilir. Həmin illərdə Leninqrad Kimya və Əczaçılıq İnstitutunun əczaçı ixtisasına daxil olsa da təsirini başa vura bilmir. Sonrakı illərdə bir neçə restoranın sahibi olmağa başlayan iş adamının əsl uğuru New Island adlı suda restoran açması olur. 2001-ci ildə Rusiya prezidenti Vladimir Putin orada Fransanı bəri Jacques Chiracla, 1 ildən sonra isə Amerika Birləşmiş Ştatları prezidenti George Bushla nahar edib. Putin hətta 2003-cü ildə doğum gününü orada qeyd edib. 2014-cü ildə isə Prigojin Danbasa getdiyini və rusları qoruyacaq bir qrup yaratmaq üçün pul xərcləməyə çalışdığını açıqlayır. Söhbət Wagner özəl hərbi şirkətindən gedir. Bu ilin iyununun 23-də Prigojin Rusiya Müdafiə Nazirliyinə onun şirkətinin mövqelərinə zərbələr endirməkdə ittiham edib və 20 Peşman insanın məsələni aydınlaşdırmağa hazırlaşdığını bildirib. Səhər saatlarında o Rostov şəhərində bütün hərbi obyektlərin nəzarətə götürüldüyünü açıqlayıb. Bundan sonra Rusiya Federal Təhlükəsizlik Xidməti ona qarşı silahlı isyana təhrik faktı üzrə cinayət işi açıb. Prezident Vladimir Putin isə onun hərəkətlərini qiyamadlandırıb. Daha sonra isə Yevgeni Prigozhin Belarus prezidenti Aleksandr Lukaşenko'nun Wagnerçilərin qiyamını dayandırmaq təklifini qəbul edib. Onun qiyamdan sonrakı ilk görüntüləri 3 gün öncə Afrikada çəkilmişdi. Qeyd etdik ki, Prigozhin evli olub. 2 övladı var.